O zamanlar Azərbaycan da gör üçüncü ölkələrin maliyyə dəstəyi ilə bioloji silahlar üzrə elmi tədqiqatlar aparan mərkəzlərin fəaliyyət göstərməsi barədə birincidəfə, o cümlədən beynəlxalq tədbirlər çərçivəsində Rusiya Federasiyasının təmsilçiləri tərəfindən müəyyən fikirlər səsləndirilib. Bununla bağlı Dövlət Təhlükəsizlik Xidməti rəsmi açıqlama verərək bildirib ki, əsassız irəli sürülən bu mülahizələr ictimai tərəfindən narahatlıqla qarşılanıb. Azərbaycanda bu tip elmi mərkəzlər heç vaxt fəaliyyət göstərməyib. Ölkə əhalisinin və ya qonşu dövlətlərə zərər vura biləcək. Hər hansı tədqiqatlar aparılmayıb. Bu qəbildən olan məlumatların ölkəmizin mövqeyi olmadan beynəlxalq tədbirlərdə, o cümlədən BMT kimi mötəbər təşkilatda bəyan edilməsi təəssürf doğurur.